Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Oktyabrın 31-də Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev Rusiya Federasiyasının Prezidenti Vladimir Putinin dəvəti ilə Soçi şəhərinə işgüzar səfərə gedib. Bu barədə Azərbaycan Prezidentinin mətbuat xidməti məlumat yayıb. Qeyd edək ki, Ermənistanın baş naziri Nikol Paşinyan da Soçidə səfərdədir. 8 oktyabr 2022-ci il tarixdə Bilgəh Nardaran istiqamətində Range Rover markalı avtomobili yüksək sürətlə idarə edən şəxs qarşıdan gələn Kia markalı avtomobilə çırpılıb. Hadisə nəticəsində qarşıdakı avtomobildə olan iki gənc, Göygöl sakinləri, 2002-ci il təvəllüdlü Süleymanlı Ayxan Nizamioğlu və 1996-cı il təvəllüdlü Zülfüqarov Zülfüqar Elçinoğlu həyatını itirib. Digər gənc 1997-ci il təvəllüdlü Məhərrəmov Arif Rəşidoğlu isə ağır yaralanıb və 22 gündür komadadır. Bu barədə jurnalist Həbib Müntəzir sosial şəbəkə hesabında paylaşım edib. O iddia edir ki, qəza olan zaman polislər Range Rover'ın dövlət nömrə nişanlarını söküblər. Ərazidə nə qədər mağaza, obyekt var. Gecə ilə gəlib hamısının kameralarını hədə-qorxu ilə söküb aparıblar. Müstəntiq də təhlükəsiz şəhər kamerasından görüntülərin verilməsi üçün sorğu göndərib, amma indiyə qədər görüntülər verilmir. Araşdırdım və məlum oldu ki, Range Rover'ın üzərində 10DF090 dövlət nişanı olub. Nömrə 1978-ci il təvəllüdlü Sabunçu rayon sakini Əliyev Elşən Helmi oğlu adına qeydiyyatdadır. Özü də Fövqəladə Hallar Nazirliyinin yüksək rütbəli məmuru, polkovnik rütbəli şəxsdir. 2013-cü ildə İlham Əliyev tərəfindən hərbi xidmətlərə görə medalı ilə təltif edilib. Polkovnikin adına 90ND700 nömrəli Mini Cooper, 10GV700 nömrəli Lexus, 10BS700 nömrəli BMW, 10DF090 nömrəli Range Rover, 10HA700 nömrəli Porsche Panamera və 90HT700 nömrəli Kia Optima markalı avtomobillər var. Cinayəti törətdikdən sonra başqa bir şəxs tapılıb və o qəzanı üzərinə götürüb. Özü isə cinayətdən yayınaraq məsələni örtbastır etməyə çalışır, deyə Həbib Müntəzir yazıb. Məsələ ilə bağlı Daxili İşlər Nazirliyinin şöbə rəisi Elşad Hacıyev bildirib ki, hadisə ilə bağlı istintaq hərəkətləri aparılır. Ölümlə nəticələnən yol nəqliyyat hadisəsi ilə bağlı Sabunçu rayon polis idarəsində cinayət işi üzrə istintaq hərəkətləri aparılır. Bütün kamera görüntüləri müxtəlif ünvanlardan çıxarılaraq cinayət işinə əlavə edilib. Bu barədə zərər çəkmişlər və onların vəkili məlumatlandırılıb. Diqqəti, hadisəni törətməyən şəxsin üzərinə yönləndirilməsi şəxsi mülahizədir. Hüquqi əsası yoxdur. Hadisə onlarla şəxsin gözü önündə baş verib. Həmin şəxslərin də şahid kimi ifadələri cinayət işinin materiallarında var, deyə Elşad Hacıyev bildirib. Fövqəladə Hallar Nazirliyinin mətbuat xidmətindən qeyd olunub ki, Nazirliyin orqanlarında belə bir şəxs işləmir. Dövlət Gömrük Komitəsinin Enerji Resursları və Dəniz Nəqliyyatında Baş Gömrük İdarəsinin sabiq rəis müavini Rəşad Babayev və gömrük tariflərinin tənzimlənməsi və ödənişlər Baş İdarəsinin yol vergiləri, icazə blanklarına nəzarət şöbəsinin rəisi vəzifəsində işləmiş Şükür Səfərovun həbs müddətləri uzadılıb. Bu barədə Səbail rayon məhkəməsində qərar elan olunub. Qərara əsasən Babayev və Səfərovun həbs müddəti daha 3 ay uzadılıb. Qeyd edək ki, hər iki şəxs bu ilin iyunun 10-da dövlət təhlükəsizliyi xidmətində başlanılmış cinayət işi üzrə kompleks əməliyyat istintaq tədbirləri zamanı saxlanılıb. Məlumata görə, Dövlət Gömrük Komitəsinin Enerji Resursları və Dəniz Nəqliyyatında Baş Gömrük İdarəsinin rəis müavini Babayev Rəşad Tofiqoğlu və gömrük tariflərinin tənzimlənməsi, ödənişlər Baş İdarəsinin yol vergiləri və icazə blanklarına nəzarət şöbəsinin rəisi vəzifəsində işləyən Səfərov Şükür İspəndiyaroğlu qabaqcadan əlbir olan bir qrup şəxs halında xidməti vəzifəsinin icrası ilə əlaqədar ölkə ərazisinə daxil olmasına xüsusi icazə tələb edilən iri ölçülü və ağır çəkili xarici yük maşınlarının sərhəd keçid məntəqələrindəki gömrük nəzarət postlarından buraxılması və bunun üçün maneə yaradılmaması müqabilində həmin yük maşınlarının hər birinə görə sahiblərindən vasitəçilərdən istifadə etməklə təkrar küllü miqdarda rüşvət almaları faktlarına dair məlumatlar əldə edilib. Babayev və Səfərov Cinayət Məcəlləsinin 311.3.1, 311.3.2 və 311.3.3-cü maddələri ilə cinayət məsuliyyətinə cəlb edilib. 1 iyul 2022-ci il tarixində məhkəmənin qərarı ilə barələrində həbs qəti imkan tədbiri seçilib.
Müsavat Partiyasının və Milli Şuranın üzvü Tofiq Yaqublunun atasının dəfn mərasimində iştirak etməsi üçün ölkədən çıxışına icazə verilmir. Bu barədə onun yaxınları sosial şəbəkələr vasitəsilə məlumat yayıb. Qeyd edək ki, ötən gün Tofiq Yaqublunun atası Rəşid Yaqublu dünyasına dəyişib. Oktyabrın 26-sında Ali Məhkəmə ölkədən çıxışı yasaqlanan siyasətçi Tofiq Yaqublunun şikayətinə baxıb. Siyasətçi şikayətinin təmin olunmadığını, yasağın qüvvədə qaldığını deyib. Onun ata yurdu Gürcüstana səfərinə icazə verilmir. 2021-ci ilin iyulun 11-də Tofiq Yaqublunun anası vəfat edib. O zaman da ev dustağı olan siyasətçi dəfnə və yasa getməyə razılıq ala bilməyib. Suraxanı rayon məhkəməsinə üz tutan Tofiq Yaqublunun müraciəti təmin edilməyib. Bakı Apellyasiya Məhkəməsi həmin qərarı qüvvədə saxlayıb. Bununla da iş Ali Məhkəməyə çıxıb. Kəlbəcərdə insan sümüyü və qadına məxsus geyim əşyaları aşkarlanıb. Bu barədə Baş Prokurorluğun mətbuat xidmətindən məlumat verilib. Bildirilib ki, oktyabrın 27-sində Kəlbəcər rayonunun Zallar kəndi ərazisində insan skeletinin hissələrinə məxsus olan erosiyaya uğramış sümük, eləcə də qadına məxsusluğa ehtimal edilən geyim əşyalarının fraqmentlərinin aşkar edilməsi ilə bağlı Kəlbəcər rayon prokurorluğuna məlumat daxil olub. Prokurorluq əməkdaşları tərəfindən məhkəmə tibb ekspertinin iştirakı ilə hadisə yerinə baxış keçirilən, aşkar edilən sümük və geyim əşyalarının fraqmentləri müvafiq formada qablaşdırılaraq ekspertiz aparılması məqsədi ilə götürülüb. Aşkarlanan sümük və geyim əşyalarının Kəlbəcər rayonunun Ermənistan tərəfindən işğalı zamanı əsir düşərək işgəncə ilə öldürülmüş şəxsə məxsus olması ehtimal edilir. Hazırda araşdırma davam etdirilir. Bu ilin əvvəlinə olan məlumata görə Azərbaycanda son 1 il ərzində 76.878 nəfər vəfat edib. Rəsmi məlumatlara əsasən, vəfat edənlərin 40%-i 65 yaşından aşağı şəxslər, yəni pensiya yaşına çatmayan şəxslər olub. Pensiya yaşına çatmadan vəfat edən kişilərin sayı isə daha çox olub. İl ərzində vəfat edən kişilərin 47%-i və ya 21.339 nəfəri pensiya yaşına çatmadan ölüblər. Məlumat üçün bildirək ki, 12 il əvvəl 2010-cu ildə Azərbaycanda 62 yaşına çatmış kişilərin və 57 yaşına çatmış qadınların azı 12 il sığorta stajı olduqda yaşa görə əmək pensiyası hüququ vardı. Kişilərin yaş həddi 2010-cu il yanvarın 1-dən başlayaraq 2012-ci ilin yanvarın 1-nə dək, qadınların yaş həddi 2010-cu il yanvarın 1-dən başlayaraq 2016-cı ilin yanvarın 1-nə dək hər il 6 aya artırılıb. Daha sonra kişilərin yaş həddi 2017-ci ilin iyulun 1-dən başlayaraq 2021-ci ilin iyulun 1-nə dək, qadınların yaş həddi isə 2017-ci ilin iyulun 1-dən başlayaraq 2027-ci il iyulun 1-nə dək hər il 6 ay artırılıb. Nəticədə 12 ildə kişilərin pensiya yaşı 62-dən 65-ə, qadınların pensiya yaşı isə 57-dən 63-ə çatdırılıb. Bakı ilə İrəvan arasında münaqişə uzun illərdir ki, davam edir. Ona nə vaxtsa son qoyulmalıdır. Bunu Rusiya Prezidenti Vladimir Putin Ermənistanın baş naziri Nikol Paşinyanla təkbətək görüşdə deyib. Bilirəm ki, bunun üçün sizin siyasi iradəniz var. Biz bunu hər cür dəstəkləyirik. Bu, bizim üçün xüsusi bir vəziyyətdir. Ümid edirəm ki, nizamlama yolunda irəliyə doğru addımlar ata bilərik, deyə Putin bildirib. Ermənistanın 2023-cü il büdcəsində Qarabağdakı ermənilərin maliyyələşdirilməsi 144 milyard dram, təxminən 360 milyon ABŞ dolları həcmində nəzərdə tutulub. Bu barədə Ermənistanın maliyyə naziri Tigran Xaçatryan məlumat verib. Bu ilin əvvəlinə maliyyələşmə 144 milyard dram olub, yəni gələn ildə maliyyələşmədə heç bir dəyişiklik olmayacaq. Hökumətin əvvəlki iclasında biz 144 milyard dramı daha 20 milyard dram artırmaq qərarına gəldik. Bu o deməkdir ki, gələn il Ermənistan hökumətinin dəstəyini tələb edən məsələlər yaransa, onlar müzakirə olunacaq və müvafiq həll yolları tapılacaq, deyə Tigran Xaçatryan parlamentdə dövlət büdcəsi layihəsinin müzakirəsində qeyd edib. Ukrayna Hərbi Hava Qüvvələrinin oktyabrın 31-də səhər saatlarında vurduğu Rusiya raketi Moldovanın şimalında yerləşən Naslavçeya şəhərinə düşüb. Bu barədə Moldovanın Daxili İşlər Nazirliyi məlumat yayıb. Bildirilib ki, hadisə nəticəsində xəsarət alan olmasa da ətrafdakı binaların pəncərlərinin şüşələri sınıb. Qeyd olunub ki, bugün səhər saatlarında Rusiya Naslavçeya şəhərindən 10 kilometr aralıda yerləşən Dnestrdəki su anbarına bu ailə hücum edib. Su anbarına ziyan dəyməsə də ona bağlı elektrik xətləri zədələnib. Xatırladaq ki, Ukrayna hərbi hava qüvvələri Rusiyanın atdığı 50 raketdən 44-ünü vurub. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.